Örtme pencereni. Korkmuram, qoy külək içeri dolsun. Açıq qəlbim kimi qapım, pəncərəm dünyanın üzünə qoy açıq olsun. Örtmə pəncərəni. Gəlir ilk bahar, gör çölün havası necə təmizdir. Açıq pəncərələr, açıq qapılar dünyaya açılan gözlərimizdir. Təzə bir havaya həsrət qalıb söz. Söz də təzələnmək istəyir dayan. Dolsun otağıma gəlsin izinsiz yellər pəncərəmi taqqıldatmadan. İstərəm sabahı bugündən bilim. Könlümə nur qonsun, ışıq çilənsin. Örtmə pəncərəni, örtmə sevgilim. Hava təzələnsin, söz təzələnsin.